Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiyalı model və reper Timati'nin keçmiş sevgilisi Anastasiya Reşetova yenidən açıq-saçıq fotolar yayımlayıb və bununla da pərəstişkarlarını hiddətləndirib. Bir az xəbər verir ki, fotolar və şərhlər onun Instagram hesabında yer alıb. Oktyabrın əvvəlində Instagram səhifəsində İslamı qəbul etdiyini etiraf edən Reşetovanın yeni nəşrə abunəçiləri qəzəbləndirib. Kardaşyan olmaq istəyirsən, müsəlman deyil cadugərdi deyə şərhlərdə bildirilib.